9 yanvar Astara Elektrik Şəbəkəsi 10 kilovoltlu şəhər mərkəzi hava xəttinin qazasını bərpa etmək üçün briqada xəttdə iş görür. 9 yanvar 2023-cü il Cəllabad Elektrik Şəbəkəsinin xidmətə rəssisi olan 35 10 kilovoltluq Cəllabad yarımstansiyasından qidalanan 11 saylı 10 kilovoltluq hava xəttinin Badam ağacı ərazisində güclü qar nəticəsində qırılmış 10 kilovoltluq naqil bərpa olunub. 9 yanvar 2023-cü il tarixdə Cəllabad rayonuna güclü qar yağma nəticəsində Fərzili kəndində 0.4 kilovoltluq hava xəttində naqil qırılmışdı. Hal-hazırda 0.4 kilovoltluq hava xəttində qırılmış naqili bağlayırıq. 9 yanvar 2023-cü il Astara Elektrik Şəbəkəsinin qiyab əsasında qırılmış xətlərin çəkilməsi. 9 yanvar 2023-cü il Cəllabad Elektrik Şəbəkəsinin xidmətə rəssisi olan 35-10 kilovoltluq Cəllabad yarımstansiyasından çıxan 11 saylı 10 kilovoltluq hava xəttinin Badam ağacı ərazisində güclü qar nəticəsində qırılmış 10 kilovoltluq naqil bərpa olundu.